Salam değerli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Alim Qasımovun nəvəsi Mövlanənin toyunda bir çox sənət nümayəndəsi iştirak edib. Olay yazır ki, paytaxt restoranlarının birində baş tutan məclisdə xalq artistləri Nazpəri Dostəliyeva, Gülyaz Məmmədova, Mələkxanım Əyyubova, əməkdar artistləri Elnarə Abdullayeva, Gülüstan Əliyeva, Dilarə Əliyeva, Mətanət İskəndərli, müğənnis Samirə Əli Məryəm, aparıcılar Nanə Ağamaliyeva, Mətanət Əliverdiyeva yer alıb. Tədbirdən görüntülər sosial mediada yayılıb. Üzlü, kara gözlü anam.